Özünə güvənən, özünü daimi göz önündə görmək istəyən, özünü daimi dəlisov hiss eləyən, amma yerini bilən xanımların möhtəşəm parfümü. Həmin xanımların elə trend elədiyi parfüm. Gəlin baxaq bu ətri vuranda niyə həmin xanımlarda o xarakterlər, o sadaladığım xarakterlər daha çox canlanır? Çünki tərkibi o qədər dəhşətli dərəcədə həmin xarakteri yansıdır ki, tərkibində olan notlar. Çoban yastığı, müşk, armud çiçəyi və portağal çiçəyi ilə zəngin olan, hətta patçuli ilə zəngin olan bu ətir xanımları azad ruhlu bir qadına çevirə bilir. Özlərini həmin xarakterdə görüb, amma parfümləri ilə tamamlaya bilməyənlər, yəni xarakterlərini tamamlaya bilməyənlər axtarırlarsa, ətir gətir freqansa yaxınlaşsın, həm qiyməti çox münasib, həm də bahalı bir qoxusu ilə həmin xarakterlərini rahat şəkildə tamamlasınlar.